Dəyərli izləyicilərim, Allahın salamı olsun sizlərə. Sizə bu gün Kupçalı iki otaq bir evlə qarşınızdayam. Qiymət əvvəldən deyim 45 min manat. Bura belə xudmani giriş hissəmizi, sağda hamam, sanuzel hissəmizdir. Bax, belə Kərbəla, bax, belə podvalda mövcuddur. Daxil olaq, evimizi göstərək, gözü kürsülüdür. Dəyərli izləyicilərim, evimiz gördüyünüz kimi, bax, bura giriş hissəsidir. Onu da deyim də, indi həmişə indi bahalı evlər çəkmək Kərbəla. İndi bizim, mən həmişə deyirəm də, hər təbəqəyə uyğun bizdə ev var. Əsas odur, evimizin sənədi, yeri, yurdu hamısı qaydasındadır. Bura həm mətbəx hissəsi, həm də giriş hissəsidir. Deməli, sağda belə bir, göstər zəhmət olmasa, belə bir xudmani bir otağımız var və burada da ümumilikdə iki otaqdan ibarətdir. Burada da bir otağımız var. Burada mən belə olsam buranı qonaq eləyərəm, oranı yataq eləyərəm. Mənzilimiz Kupçalıdır. Heydər Əliyev prospektinə yaxın bir yerdədir. Sənədləri tam qaydasındadır. Cəmi cümlətanı evimizin qiyməti 45 min manatdır. Kupçalı, düz Heydər Əliyev prospektindən 100-150 metr içəridə. Yəni, nəmişlik olmayan ərazidir, yeri yurdu qəşəngdir, yaxşıdır. 45 min manata iki otaq qardaşım, təmiri də əla. Allah alanı da, satanı da xeyir versin inşallah.